Qamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radarkatorundan izlənilən atmosfer proseslərinə əsasən 20 iyun saat 12:00-də 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində ara bir güclənən şimal-şərq küləyi izlənir. Radarın proqnostik məhsullarına əsasən Yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda hava şəraitinin buludlu, əsasən yağmursuz keçəcəyi, lakin Quba-Xaçmaz, Dağlıq, Şirvan, Şəki-Zaqatala iqtisadi rayonlarının bəzi dağlıq və dağətəy ərazilərində arabir şimşəklənmişə həyat olunan, lokal leysan xarakterli yağıntılı olacağı proqnozlaşdırılır.